Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Türkiyədə güclü zəlzələ, dağıntı və tələfat. Türkiyənin Malatya vilayətində 4.3 bal gücündə zəlzələ baş verib. Sferağaz xəbər verir ki, bu barədə Türkiyə Təbii Fəlakətlər və Fövqəladə Halların İdarə Edilməsi Agentliyi, AFAD, məlumat yayıb. Məlumata görə yeraltı təkanlar doğan şehirdə qeydə alınıb. Bildirilib ki, zəlzələnin ocağı yerin 17.7 kilometr dərinliyində olub. Dağıntı və tələfat barədə məlumat verilməyib.